Yanvarın 11-də Bakı Dəmiryolu vağzalında bir qrup vətəndaş etiraz aksiyası keçirib. Aksiyanı qatarlarda bələdçi işləyənlər təşkil edib. Onlar bəyan ediblər ki, vağzala yeni qatarlar gətirilib. Həmin qatarlarda kişilərə deyil, qadın bələdçilərə üstünlük verilməsi nəzərdə tutulub. Bu isə kişi bələdçilərin etirazına səbəb olub. Bələdçilər iddia edir ki, onların hüquqları Bakı Dəmiryol vağzalının rəhbərliyi tərəfindən pozulub. Heç bir əsas olmadan qatarda bələdçi işləyənlərin əksəriyyəti işdən azad olunub. Eyni zamanda qadın bələdçilər yeni gətirilən qatarda, kişi bələdçilərin isə köhnə qatarlarda işləməsi bildirilib. Mən sahibim müsahib 1985-ci ildən bu idarədə işləyirəm. İşlədiyim müddətdə hamı Sevr yolunu olub. Bugünkü gün görünə yerə gəlib çıxardı bura ki, bizi ancaq sarıblar bu qapıları dilənci kimi, bu qapıdan o qapıya bizi heç yerə getmək olmaz. Nəcür olur dünənlər mətbuat idarəsinin rəisi Nadir Əzməmmədov deyir ki, kişilər rus dili bilmir. 28 ildir Nadir Əzməmmədov bizi ilə perevodçik gedib gəlirdi. Bizə qarşı bu dolandırmamağı, aç qalmağımızı, biz gedək hansısa xarici hərəkətlə, bizim dövlətimizə mürüsləq, bizim hörmətli prezidentimizi sürük, bizim yaxşı hökumət başçısıdır, bizim qulluğumuza niyə bu məmurlar bizi incidir? Özü dünənə kimi işlədiyi Azərbaycan televiziyasında operator idi, bugün mətbuat idarəsinin rəisidir. Çıxır, narkotik aparır, əhəm bələdçi narkotik aparırsa, onda bu daxili işlər naziri niyə baxır? Dövlət təhlükəsizliyi orqanları niyə baxır? Nadir Əzməmmədov narkotik aparandı, bir belə şəxsi kollektivi təhqir edir. Niyə bugünkü gün bizi bu idarədən didərgin sağırlar? Əmlək payımız verilməsin, maaş verilməsin bizə? Vaxtında bıraxmırlar. Məyə qrafik tətbiq edirlər, həmin qrafik əsasında bıraxırlar. Ona saatımız dolmur və məcburuq ki, biz yəni 180 manat, 190 manat, 200 manat maksimum maaş alaq. Bax, bu yaxınlarda, bu keçən il. Lökbatanda qatar sərnişin avtobusun vurdu. O hansı bələdçi bir dənəsi ilk yardım göstərdi onu. Heç bir yardım göstərə bilməyib o qadın. Mövcud problemlə bağlı Bakı Dəmiryol Vağzalının depo rəisinin müavini Hikmət Məmmədovun mövqeyini öyrəndik. Rəis müavini bildirdi ki, kişi bələdçilər 2015-ci ilə də köhnə qatarlarda işləyəcəklər. Problem isə yeni qatarlar gətirildikdən sonra öz həllini tapacaq. Heç kim də işdən azad olunmayacaq deyə Hikmət Məmmədov qeyd edib. Yeni vaqonlara kişi bələdçilər buraxılmır məsələsi biraz məsələn başqa cür qoyuluşudur. Bizdə bugünkü gündə 425 qadın bələdçimiz var. 300 nəfərdə kişi bələdçimiz var. Onlar ayrı-ayrı qatarda da işləyirlər. Ayrı-ayrı sıxtalarda işləyirlər. Bugünkü gündə bizdə Tbilisidir, Bakı Axıstafa Qazaxdır, Bakı Balakəndir, Bakı Gəncə 2 qatardır. Bakı köçərli qatarlardır, qadınlardan ibarət heyətdir. O cümlə Bakı Maskalı qadınlardan ibarət heyətdir. Biz deməli, bu il ərzində Azərbaycanda 80 vaqon təmirdən gəlibdir. Kimət müəllim, təzə vaqonda niyə biz işləməyək? Nə vaxta kimi köhnə ayaqqabı geyməliyik? Çox müsahib fikrin əlindən alın. Vaxt düşük keçəcəksən. Vaxtımız əlindən alın. Nadir Əzməmmədov dünənlərimizi narkotik daşıyan adlandırır. Siz də deyirsiniz işləyirik. İşləyirik, bəli işləyirik. Köhnə vaqonda bizim... Təzə vaqonda işləməyə bizim haqqımız çatmıyor. Mənim evimdə 24 yaşında oğlum var. Axşam baxır, deyir ata, siz mənim narkotik daşıyırsınız. Siz narkotikin çörəyini bizə verirsiniz. Hansı narkotik daşımışıq? Bax, subut eləsin. Nadir Əzməmmədov, Abdullah bizə ki narkotik daşmışsın. Narkotik daşıyan hamısı Nadirin, Abdullahın öz qohum əqrəbəsi olur da. Sən 5 sastavı eləmişsən qadın, 2 sastav qalıbdır da 3. Qaza, Axıstafa, Qaradiz, Qaradiz, Astara, bir də Böyükəsi. Bu 3 sastava bu belə kişinin hara yerləşdir, necə yerləşdiriləcək? Sərişin sıxlığı da yoxdur. Necə, harada işləməli? Mənə imkan verməsiniz fikrimi demək, onlar mənim fikrimi bilməyəcək, ancaq sizin fikrinizi verəcək. Bizim fikrimizdə, yox, indi siz don geydirirsiniz, başqa donlar geydirirsiniz. Müşahidələrimizdən aydın oldu ki, doğrudan da köhnə vaqonlar bərbat vəziyyətdədir. Bunların hamısını biz öz cibimizin pulları ilə illətdirmişik. Bax, o plastirdir, bu heç bir təmin. İdarə təmin edilmir, biz də məcburiyyuz soyuq olmasın deyinə. Yəni, nə bacarmış, onu eləmişik. Öz cibinizdən. Öz cibinizdən. Hər vaqonlar şey sahibsiz də? Hər əvə bağlı vaqonları var da özünün. Bildim, yəni hər əvəzi özünün. Yəni, istədiyiniz vaqonda da şəxsi vaqon deyil ki, dövlətə vaqon deyil ki,
Yani istediğiniz yer istedik, öz şəraitimiz üçün məcburuk ki, sərnişinin rahatçılığı üçün bacardığımızı eləyək. Yeni gətirilən qatarlar isə müasir standartlara tam cavab verir və qatarlarda sərnişinlər üçün əlverişli şərait yaradılır. Çox hasatdır. Bəli, təzə vaqonlar bunlar. Çəkin, burada çəkin. Bunlar nədir? Çay üçün samovardır. Sərnişinə çay vermək üçün. Burada təmin olunan mikrovalnovkası, xaladelniki, hər şey var. Mən özüm Azərbaycan Yeni Partiyasının üzvüyəm. Azərbaycan dövlətə, prezidentimizə qulluq edən adam. Amma ancaq qaldım bu dəmir yolunda. Bəzi acam, bugünkü gündə acam.